Biz körpəlikdən nağıllarla böyümüşük və bütün nağılların da sonu yaxşılıqla qurtarır. Ancaq insanın elə bir vaxtı gəlir ki, yəni insanın həyatından o qədər olan və olmaz şeylər keçir ki, və bəzən insan nağıllara da inanmır. Və mən istəyirəm ki, nağıl haqqında bir şeir oxuyam. Çapıb öz atını ağatlı getdi, atları şimşəkdən qanatlı getdi, uşaq yaddaşımı qanatlı getdi, daha nağıllara inanmıram mən. Nənəmin inamı dərdi nağıllar, namərdə aldatdı mərdi nağıllar, bizi yuxulara verdi nağıllar, daha nağıllara inanmıram mən. Uşaq aldatmağa bir noğul idi, sözlərdə yaşayan bir ağıl idi, yaxşı adamlar da bir nağıl idi, daha nağıllara inanmıram mən. Simsimi sözlə yox zorla açdılar, himcimi min cürə yolla açdılar, tirsimi sehirli sözlə açdılar, daha nağıllara inanmıram mən. Fatmalar ayağı kəndirdə qalmır, xəmrimiz küt gedir təndirdə qalmır, indi qarğalar üçün pendir də qalmır, daha nağıllara inanmıram mən. Acı həqiqətlər baldadır indi, arısı olmayan bal satır indi, keçəli saçlılar anladır indi, daha nağıllara inanmıram mən. Elə nağıllarda atlar kişnədi, divləri qazana saldım bişmədi, gözlədim göylərdən, ay Ramiz, alma düşmədi, daha nağıllara inanmıram mən.